sırada mən Uşaq İnkişaf Mərkəzi haqqında yenə məlumat vermək istəyirəm sizə, əziz tamaşaçılarımız. Telefon nömrəsini diqqətinizə çatdırıram. 055-627-37-70 nömrəsinə zəng edirsiniz və Uşaq İnkişaf Mərkəzi ilə əlaqə saxlayırsınız. Əgər övladınızda autizmlə bağlı bir problemlər varsa, serebral iflicdən əziyyət çəkirlərsə və yaxud nitqində bir geriləmə var, varsa əgər, mənim əzizlərim, onda buyurun, David Eyxil və Yosifa Eyxil sizin yolunuzu gözləyir. 20 ildən artıqdır ki, Ber David Mərkəzi İsraildə fəaliyyət göstərir və dünyanın müxtəlif ölkələrindən insanlar axın-axın məhz övladlarının xəstəliyinin sağalması üçün İsrailə gediblər. Amma bugün onlar Azərbaycandadır. Azərbaycanda Ber David Mərkəzinin filialını açıblar. Mən telefon nömrəsini bir daha diqqətinizə çatdırmaq istəyirəm. 055-627-37-70. Mən bu dərmanı verim, o dərmanı verim, görüm köməyi olacaqmı? Yəni, bunlarda elə bir şey yoxdur. Ona görə mənim tövsiyəm ancaq buradır. Mənim üçün Yosefnə Davidə hər şeydilər. Mən o puldu, hər şeydir, boş şeydir. İnan, o qədər zaten o pullar gedib ki, amma heç bir nəticə görməmişim. Uşaq necə dəyişibsə, mən də onunla bir yerdə dəyişmişim. Və çox xoşbəxtəm ki, onlara inandım, getdim və onlarla ümumiyyətlə tanış oldum. Mehriban, Vüqarın maması, Məmmədova Mehriban. Vüqarın 6 yaş yarımdır artıq. Doğulandan elə problemli uşaq idi, bəli. Yatmağında, hər şeyində problem var idi zaten. Beynində oksigen çatmamazlığı var idi, bir də beyin təzyiqi var idi. Müalicələrimi eləyirdi, amma kömək yox idi dayanı. Nə içsəydi, mənasız idi. Bir ana kimi hiss eləyirdim ki, nə isə var, amma bilmirdim nə var dayanı. Hiss olunurdu. 2 yaşdan sonra tam hiss olundu. Daha ucu samagresiyası başladı, özünə döymələr, bədənini hiss eləməmək, yeməyi yeməmək, neçə yeməyindən atqaz elədi, yəni tamamilə imtina elədi yeməkləri. Həm əzilmiş formada yiyirdi yeməkləri, yəni tövbələri, həm bir çənəsinlə yiyirdi, bir çənəsini işlətmirdi. Yəni belə müayənə, belə bir şeylər çox var idi. İnsanlara yaxın durmurdu, evi heç kimi qəbul etmirdi. Yəni, aptekaya, mağazinə harası girmək mümkünatı yox idi, yəni, o uşaqla. Siz buradan qabaq hara müraciət edirmişsiniz, hara aparmışsınız? Biz hər yerə aparmışıq, belə deyək. Gürcüstana da aparmışam, Türkiyədə aparmışam. Yəni, buranın öz bütün həkimlərinə də biri yox, ikisi yox, yəni, neçəsinə dəyişmişik. Ən adlı sanlı kim varsa olmuşuq da, belə deyək. Yəni, mənasız olub. Artıq bizə 4 yaşı var idi bu qarın. Dedilər ki, bu uşaq inkişaf etməyəcək də, yəni bunu belə qəbul edin. Biz keçən il, bu vaxtı, keçən il mən İsraildə idim. Eşitdim onlara, bütün səhifələrinə baxdım, valideynlərə, uşaqlara baxdım, çox inamla getmişdim və ümid edirdim ki, onlar kömək eləyəcəklər, elə ümidlərim də puç olmadı. Yəni onlardan sonra Vüqar ən aşağısı 50-60% düzəlib, daş demək onlar 70% ucu, yavaş-yavaş yanı. Deyim ki, tam düzəlif dayanıb, yox. Yəni, davamı gəlir, inkişafı gedir, çox şükür. Bucu belə deyə, danışığa doğru gedirik. Neçə gündür başlayıb ata sözünü deməyə, ana sözünü deməyə, dədə sözünü deməyə. O, vəbşə biz onun səsini işitməmişik bugünə kimi.